koronavirusun yayılmasının qarşısını almaq üçün hər birimiz dövlətin qoyduğu qayda qanunlara riayət etməli və öz məsuliyyətimizi başa düşməliyik. Baku WS xəbər verir ki, bunu trendə açıqlamasında Milli Məclisin deputatı Qənirə Paşayeva deyib. Onun sözlərinə görə koronavirusla mübarizədə dövlət əlindən gələn edir ki, insanları qoruya bilsin. Dövlətimizin koronavirusa qarşı atılan addımlardan, gördüyü işlərdən xəbəriniz var. Bütün bu tədbirlərlə yanaşı, bizim hər birimiz də öz məsuliyyətimizi dərk etməliyik. Ona görə də sizdən çox xahiş edirəm. Dövlətin qaydalarına, qanunlarına, qadağalarına və çağırışlarına əməl edin. Evdə qalmağa çalışın. Evdə qalmaq sizin özünüz üçün lazımdır. Bu, adi bir qrip infeksiyası deyil ki, özünü biruzə versin. Koronavirus bir neçə gün sonra özünü göstərir. Bəzən sağlam insanda koronavirus daşıyıcısı ola və digərlərini yoluxdura bilər. Ona görə də evdə qalmaq özünüz və ailəniz, yaxınlarınız və ümumi cəmiyyətimiz üçün çox önəmlidir. Qənirə Paşayeva müraciətində Avropa ölkələrində baş verən hadisələrə də diqqət çəkib. Digər ölkələrə, xüsusən də Avropaya baxın. Görün orada nələr baş verir. Bu virusun vaksini hələ tapılmayıb. Nə vaxt tapılacağı da kimsəyə bəlli deyil. Əgər biz dövlətimizlə əl-ələ versək, bu virusun geniş şəkildə yayılmasının qarşısını ala bilərik. Gigiyenik qaydalara əməl edin. Əgər ciddi bir səbəblə çölə çıxarsınızsa, çalışın maskalardan istifadə edin. Əllərinizi gigiyenik məhlullarla yuyun. Millət vəkili qeyd edib ki, dövlətimiz üzərinə düşən bütün işləri görür. Cənab Prezident özü şəxsən bu işlərlə rəhbərlik edir, ancaq biz də öz növbəmizdə bu dövlətimizə dəstək olmalıyıq. Bilirsiniz ki, koronavirus bütün dünyaya müharibə elan edib və belə bir dövrdə bu virusdan heç kəs sığortalanmayıb. Əgər ölkə arasında bu virusun yayılması genişlənərsə, hamımız onun əziyyətini çəkəcəyik.